Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağanın tam mərkəzini, belə deyək, qapısına qədər asfalt və qapısının ağzından marşrut keçən 209 nömrəli məktəbin tam yaxınlığında 6 sot yarım içində belə bir möhtəşəm həyət evimiz çıxıb. 180-200 kvadrata yaxındır. 3 otaq, 1 mətbəx, 1 sanuzeldən ibarətdir. Onun nəzərinizə çatdıraq ki, marşrut tam qapının ağzından keçir, məktəb də tam qapının ağzındadır. Bir zal, 3 yataq, 1 mətbəx, 1 sanuzeldən ibarətdir. Yaşayışlı kommunallarına qədər var və şəxsi tikilidir. Yalnız bir fasadlanma və abaya ehtiyacı var. Həyətin bir hissəsini də sizlərə təqdim edim. Yenə eyni təkrarını sizlərə təqdim edəcəm. Sağ olaraq evin sağ tərəfini təqdim etmişdik. Keçid edək sol tərəfin təqdimatına inşallah. Sol tərəfini təqdimatını sizlərə göstərək. Keçid edirik evin içərisi. Zaten mən bunu bir dəfə çəkmişdim. Qiyməti yüksək idi. Hal-hazırda qiyməti endirimdədir. 87 min manatdır. Reallıq olarsa, real müştəri olarsa ev sahibi tərəfindən endirim olunacaq. Burada da bir açıq eyvan var, açıq balkonu var. Və giriş hissəsini də sizlərə təkrarən göstərək. Rahatlıqla həyətə maşın daxil olur. Və keçid edirik evin içəri hissəsinin çəkilişinə inşallah. Və qeyd etdiyimiz kimi yalnız bir avaya ehtiyac var. Kim istəsə, baxın da buna. Evdə istilik kombini. Geniş bir koridordur. Koridordan sağ və sol hissələrə otaqlara ayrılır. Buradan keçirik zal hissəsi üçün. Fikir verin. Belə bir möhtəşəm bir zal var. Böyük bir zal var. Zal hissəsini sizlərə təqdim edərək. Və keçid edirik digər otaqlarının təqdimatına. Həm tikilişi yaxşıdır, həm evlərin özü yaxşıdır, həm qeyd etdiyimiz kimi yol kənarı, həm də marşrut, məktəb, bunlar hamısı nəzərə alınır. İkinci yataq otağını sizlərə təqdim edəyək. Zalın özü də böyük, yataq otaqları da böyük otaqlardır. Hətta mətbəxin özü belə, yəni böyükdür. Sanuzel hissəsini sizlərə təqdim edeyim. Belə bir sanuzel var, fikir verin. Burada əlavə kombi üçün və klorov kimi istifadə olunur. Və keçirik mətbəx hissəsinə. Mətbəx hissəsi qeyd etdiyimiz kimi geniş bir mətbəx olur. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağanın tam mərkəzindədir. 209 nömrəli məktəbin tam yaxınlığındadır, tam yolun kənarındadır. 6 sot yarım torpaq sahəsinin üzərində inşa edilib şəxsi tikili 180-200 kvadrata yaxındır. Bir zal, 3 yataq, bir mətbəxdən ibarətdir. Kommunallar var, yaşayışlı və sənəd, bələdiyyə sənədi. Qiymət endirilib 90 min endirilib 87 min manata və yararlı olarsa endirim olunacaq. Səhifəmizi izlədiyiniz üçün Məşdağan Makina əməkdaşı və rəhbərliyi adına sizlərə dərin təşəkkürümüzü bildiririk.